müəllifi Azərbaycan Respublikasının əməkdar artisti, teatrın direktoru Tofiq Seyidov, quruluşçu rejissoru Azərbaycan Respublikasının əməkdar artisti Nurbəniz Niftəliyevə olan tamaşada Şaxta Baba və Qar Qızın mövcud pandemiya səbəbindən yeni il tədbirinə gələ bilməməsi və virusun müxtəlif növləri ilə maraqlı mübarizəsi göstərilir. Bütün çətinliklərə və maneələrə baxmayaraq Şaxta Baba və Qar Qız sonda şənliyə gəlib çıxa bilirlər. Tamaşada gənc və istedadlı aktyorların təqdim etdiyi alleqorik personajlar balacaların marağına səbəb olur. Biz vaxtında müdafiə olmalıyıq. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirliyinin tabeliyində olan konsert, tamaşa müəssisələri və rayon mədəniyyət şöbələrinin musiqi kollektivləri ötən bayram günlərində Muxtar Respublika sakinlərinə və qonaqlara yüksək mədəni xidmət göstəriblər. Məhəmməd Tağı Sidqi adına Naxçıvan Dövlət Kukla Teatrı və Naxçıvan Dövlət Uşaq Teatrı da Naxçıvan şəhərinin mərkəzi meydanında və stasionarda balaca tamaşaçıların zövqünə oxşayacaq bayram repertuarı ilə çıxış edib. Bugün nümayiş etdirilən tamaşada şəhid və qazi ailələrinin övladları, həmçinin sağlamlıq imkanları məhdud, valideyn himayəsindən məhrum və az təminatlı ailələrin uşaqları olduqca əyləniblər. Sonda alleqorik personajların, o cümlədən Şaxta Baba və Qar Qızın uşaqlarla rəqs etməsi balacalarda xoş ovqat yaradıb. Ərhan Novruzov, Kifayət Mahmudova, Nifti İbrahimov, Xəbərlər.